Assalamu alaykum və rahmatullahi və barakatuh. Elhamdülillah, elhamdülillah. Elhamdülillahi nahmaduhu və nestaînuhu və nestağfiruhu. Və na'ûzu billahi min şururi enfusina və min seyyiâti a'mâlinâ. Men yehdihillah fələ mudillələh və men yudlil fələ hâdiyələh. Neşhedü en la ilahe illallah vahdehu la şerike leh ve neşhedü enne seyyidena ve senedena ve mevlana Muhammeden abduhu ve habibuhu ve rasuluhu. El meb'ûs bi'd-da'veti ve hiye ila dâri's-selâm sallallahu teâlâ aleyhi ve alâ âlihi ve evlâdihi ve ezvâcihi ve ashâbihi ve hulefâihi'r-râşidîn el-murşidîn el-mehdiyyîn min ba'dih ve vuzarâihi'l-kâmilîn fî ahdih. خصوصا منهم على الأئمة خلفاء رسول الله على التحقيق أمير المؤمنين حضرة أبي بكر وعمر وعثمان وعلي وعلى بقية الصحابة والتابعين رضوان الله تعالى عليهم أجمعين أيها المؤمنون الحاضرون اتقوا الله وأطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الحكيم في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ويدعو الإنسان بالشر دعاءه بالخير وكان الإنسان عجولا Çok aziz, değerli, muhterem mümin müslümanlar bu hafta siz değerli cemaata söhbet açacağımız mevzu Anım gününə həsr olunaraq doğru zaman prinsipi haqqında olacaqdır. Əziz dəyərli möminlər, bildiyiniz kimi hamıya məlumdur. Bugün ayın 27-si anım günü olaraq bütün Azərbaycan xalqı həm ölkə daxilində, həm ölkə xaricində qeyd eləyir. Bilirsiniz ki, 4 il əvvəl 4 il bundan əvvəl Azərbaycanımızın tarixində şanlı zəfərin başlanğıcı 27 sentyabrdan başladı və bu münasibətlə də inşallah cümə xütbəsində sizə anım günü və doğru zaman prinsiplərindən danışacağıq. Əvvəla, Uca Rəbbimizin Qur'an-ı Şərifində Rəsulu Həzrəti Muhammed əleyhissalatu vəssalam vasitəsilə göndərdiyi bir ayəyə nəzər salaq. Uca Rəbbim Qur'an-ı Kərimində buyurur, Bismillahirrahmanirrahim Və yəd'ul insanu bişşərri İnsan övladı, yəni hər birimiz şərri istəyirik. Şərri, xoş olmayan xeyir olmayan, xeyrin əksi nədirsə, hər bir şey buna daxildir. Tələb eləyirik, istəyirik, çağırırıq, şər ilə dua edirik və s. Halbuki, duaəhu bil xayr, amma istək xeyirdir. İnsanoğlu istəyərmi ki, onun başına şər iş gəlsin? İstərmi ki, şər işlə məşğul olsun, xoş olmayan faydalı işlə məşğul olsun? Bunu istəmir. Amma o, özü də bilmədən, xeyri istədiyi halda şərri istəyir. Bunun da böyük bir səbəbi var. Səbəbini Rəbbimiz Qur'an-ı Kerimdə bildirir, ayənin davamında. وَكَانَ الْاِنْسَانُ عَجُولًا İnsan çox tələskəndir. Hətta tərcümədə belə verilib, axı insan çox tələskəndir, tələsəndir. İnsanın xeyri istədiyi halda, xeyirlə qarşılaşmaq niyyətindən keçdiyi halda, bəlkə də bilərək, bəlkə də bilməyərək, şərri istəməsi onun özündən qaynaqlanır. Çünki Rəbbimiz hər birimizi yaratdığı zaman, onun mayasına mənfi və müsbət
bütün keyfiyyətləri qoymuşdur. O keyfiyyətlərdən biri də insanın tələskən olmasıdır. Bu tələskənlik görəsən insana nələri qazandırır, insan onun sayəsində nələri itirir. Ümumi olaraq analiz elədiyimiz zaman əksər hallarda insan tələsdiyi üçün itirmək məcburiyyətində qalır. Hər nə qədər onun özü bunun fərqində olmasa da, hər nə qədər xeyir istəmiş olsa da, bəs tələskənlik nədir? Tələskənlik nədən yaranır? Tələskənlik insanın xasiyyətində, xüsusiyyətində var. Bunu etmək niyə məcburiyyətində qalır? Çünki insan zamanın, vaxtın gəlməsini gözləmir. Onu bu tələskənliyə vadar eləyən nəfsi və şeytandır. Çünki şeytanın qiyamətə qədər işi bundan ibarətdir. İnsanları tələsməyə vadar eləyir. Əgər bir insan görəcəyi bir işi vaxtından əvvəl yerinə yetirmişdirsə, o zaman bilsin və agah olsun ki, Qurani Kərimdə buyurulduğu kimi, vaxtından əvvəl əgər bir işi həyata keçirmək üçün cəhd edibsə, o zaman əksər hallarda o, xeyir istədiyi halda şər ilə qarşılaşa bilər. Çünki tələsmək, bir işi vaxtından əvvəl yerinə yetirməyə çalışmaq, potensial olaraq təhlükələrdən xəbər verir. İstisna halları bir kənara qoyuram. Ona görə ki, hər bir şeydə bir istisna vardır. İnsan oğlu həyatına davam eləyir. Həyatında bir sıra hadisələrlə qarşılaşır. Amma o hadisələri, elələri var ki, vaxtında həyata keçirir, elələri var ki, vaxtından əvvəl həyata keçirməyə başlayır. Ona görə də ən gözəl olanı doğru zamanı tapmaqdır. Bəs doğru zaman biz nəyə deyirik, əziz dəyərli möminlər? Çünki biz gələcəkdən xəbərimiz yoxdur. Biz gələcəyi öyrənmək üçün kimlərinsə aldanmalarına da getmək fikrində deyilik. Ona görə ki, bizim arxamızda təvəkkül edə biləcəyimiz ən böyük qüvvə uca Rəbbimiz durur. Əgər Allah Taala məsləhət bilsəydi, peyğəmbərləri ilə paralel olaraq bizə gələcəkdən xəbər verəcək insanları da seçərdi və bizə bildirmiş olardı. Ona görə də bəs doğru zaman nədir? Doğru zaman bir cümlə ilə desək, qarşımıza çıxan fürsətlərdir və o fürsətləri də dəyərləndirməyimizdir. Əgər bir insan qarşısına çıxan hər hansı bir işi, fürsəti dəyərləndirirsə, o zaman bilsin ki, o iş onun qarşısına çıxan ən gözəl fürsətdir. Dəyərləndirdiyi zaman da o işin baş verməsi onun üçün xeyirlə nəticələnəcəkdir. Əlbəttə, buradan mən yola çıxıb deyə bilərəm ki, biz, əlhəmdülillə, Rəbbimizə sonsuz həmd-ü sənalar olsun ki, doğrudur, müəyyən bir zaman dilimi gözlədik, amma doğru zamanda doğru verilən qərarlar və o qərarların da həyata keçməsi üçün əlimizdən gələni əsirgəmədik ki, bugün müzəffər bir xalq kimi dünyaya ün salmışıq, səs salmışıq. Təbii ki, bu ünün, bu səsin, bu zəfərin iştirakçıları var. Bəzən kütləvi informasiya vasitələrindən, bəzən insanların elə dilindən biz nələri eşidirik? Şəhidlərimiz, qazilərimiz sayəsində zəfəri əldə elədik. Amma mən deyərdim ki, daha doğrusu, biz həm şəhidlərimizin, həm qazilərimizin, həm də hal-hazırda aramızda yaşayıb, amma döyüş bölgələrində əziyyət çəkən, zəfərimiz üçün əlindən gələni əsirgəməyən, amma nəsibində şəhidlik və qazilik olmayan insanların sayəsində. Eyni zamanda bu zəfərimiz üçün addım atan hər kəsin sayəsində, eyni zamanda döyüş bölgəsində olmayıb, istər maddi, istər mənavi, istər malı ilə, imkanı ilə, istərsə də duası ilə döyüşçülərimizin yanında olan, yanında olmağı hiss etdirən insanların sayəsində ümumi ilə
ümumiyyətlə hər kəsin sayəsində zəfərə nail olmuşuq. Bunları da unutmamaq lazımdır. Amma bu da bir həqiqətdir ki, bizim torpağımız uğrunda elə igidlərimiz canlarını qurban verdilər ki, onların qəhrəmanlıqları hər il anılır. Bu başqa bir məsələ. Amma mən deyərdim ki, hər an anılmalıdır. Çünki bizim gələcəyimiz var, bizim gələcəyimizin təminatçısı olanlar var, gələcəkdə bizi təmsil edənlər var. Bizi gələcəkdə təmsil edənlər də bilməli, agah olmalı, öyrənməlidirlər ki, 27 sentyabrda nələr baş verib, 44 gün ərzində nələr baş verib, biz nəyə nail olmuşuq və nəyin sayəsində o gözəlliklərə nail olmuşuq. Onlara yalnız gözəlliklər deyə bilərik. Bir də bunun əsas mənbəyi, mən deyərdim ki, sadaladıqlarımızın da üstündə, fövqündə əsas mənbəyi birlik və bərabərlik olmuşdur. Bunu yaddan çıxarmamaq lazımdır ki, Yədullahi aləl cəmaə sözünü bilirsiniz. Allahın qüdrəti, Allahın əli cəmaat üzərindədir. Yəni, birlik və bərabərlik üzərindədir. Ona görə də bizi zəfərə aparan 27-sindən etibarən başlayıb 44 gün ərzində ondan sonraki dövrlərdə zəfərə aparan və zəfərimizi təsdiqləyən bizim birliyimiz olmuşdur. Doğrudur, bu birliyi əldə elədik, onun sayəsində zəfərimizi əldə elədik, Rəbbimizə sonsuz həmdü sənalar olsun. Bunun üçün bütün əziyyət çəkən, zəhmət çəkən hər kəsin zəhməti insanlar tərəfindən dəyərləndirilməsə də, uca Rəbbim o zəhməti dəyərləndirəcəkdir. Necə ki, biz ayələrdən bilirik, şəhidlərimizin yeri cənnətdir. Şəhidlərimiz öz yaxınlarından 70 nəfərə şəfaət eləmə haqlarına sahibdirlər və eyni zamanda uca Rəbbimizdən həmişə onlar üçün xeyir dualar istəməliyik. Uca Rəbbimizdən qazilərimizə şəfalar diləməliyik. Bu, hər birimizin bir vəzifəsi olmalıdır. Eyni zamanda hal-hazırda belə bizim keşiyimizdə dayanan, vətənimizin keşiyində dayanıb bizi qoruyan hərbi qulluqçularımızı heç bir zaman yaddan çıxarmamalıyıq. Əgər yaddan çıxarırıqsa, bu o deməkdir ki, biz işimizi zamanında həyata keçirməmişik. Bunu unutmamalıyıq, əziz möminlər. İndi hal-hazırda yaxın bir zaman dilimidir. Bütün hər şey yaddaşlarımızdadır. Amma zaman keçər, bu şeylər unudula bilər. Əgər unudularsa, bilin ki, bizi 30 il əvvəl gözlədiyi o təhlükələr, baş verən təhlükələr bizi gələcəkdə də gözləyə bilər. Ona görə ki, uca Rəbbim Quran-ı Kərimində açıq-aşkar bildirmişdir. Xuliqal insanu min acəl. İnsan tələskən olaraq yaradılmışdır. Səurikum əyəti. Ey insan, mən sizə ayələrimi, dəlillərimi göstərəcəyəm. Fələ təstəcilun. Ona görə də əzabı məndən tələm-tələsik istəməyin. Əziz möminlər, açıq-aşkar Quran ayələri bizə doğru zamanı, doğru vaxtda, doğru istiqamətdə tapmaq üçün ən gözəl yolunu seçib qoymuşdur. O da nədir? Bizim qarşımıza çıxan hər bir fürsət bizim tərəfimizdən dəyərləndirilməlidir. Bugün bizim fürsətlərimiz camilərimizdən, məscidlərimizdən, kütləvi informasiya vasitələrindən, toplaşdığımız hər yerdən vətənimizi, millətimizi qorumaq naminə vətənimiz üçün, millətimiz üçün insanları marifləndirmək və uca Rəbbimizin bizə verdiyi bu gözəllikləri insanlar arasında yaymaq və eyni zamanda bizdən sonra gələn gənc nəsillərə də bunları söyləmək, öyrətmək, əzbərlətməkdir. Uca Rəbbim hər bir işimizdə müvəffəq eyləsin, zəfərimiz daim olsun, uca Rəbbim bütün müsəlmanları xüsusilə də xalqımızı qorusun.
ألا إن أحسن الكلام وأبلغ النظام كلام الله الملك المجيد العزيز العلام، كما قال الله تبارك وتعالى في الكلام: وإذا قرئ القرآن فاستمعوا له وأنصتوا لعلكم ترحمون. الحمد لله، الحمد لله، الحمد لله حمد الكاملين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين، تعظيما لنبيه وتكريما لفخامة شان شرف صفيه. فقال عز وجل من قائل مخبرا وآمرا: إن الله ملائكته يصلون على النبي، يا أيها الذين آمنوا صلوا عليه، صلوا عليه وسلموا تسليما. اللهم صل على محمد. بسم الله الرحمن الرحيم. إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون. وأقيموا الصلاة. جمانز مبارك olsun.